Kim bir gün Şaban ayından oruç tutsa peygamber buyurur, cennet ona vacib olar. İmam Sadık aleyhisselam buyurur ki, elə ki Şaban ayı geldi, İmam Zeynül Abidin aleyhisselam sahabelerini topladı. Hamısını topladı. Dedi, ey mənim əshabım, heç bilirsiniz bu nə aydı ki Şaban ayı daxil olub? İnsan doğrudan da insandırsa, görəb bilsin de hansı ayda yaşayır. Başka canlılardan farkı budur da insanın. Bilirsiniz ne aydı? Ay değişib, bu da bir düşünsün ki bu ne aydı? Yoxsa aylar keçsin, öbürü canlılar necə ki gəzir, dolanır, otlayır, yiyir, içir, bilmir axı o ne aydı? Bu da bilmir. Ona göre İmam Səccad toplayır, deyir ki siz insansız, biz insanıq. Bilirsiniz mi hansı ay daxil olub? Şaban ayı. Bu Şaban ayıdır. Ve Peygamber buyurub, İmam Səccadın sözüdür, Şaban mənim ayımdır. Bu ayda Peygamberin diqqətini cəlb etmək və Allaha yaxınlaşmaq üçün oruç tutun. İmam Səccad buyurur. And olsun o Allaha ki, Əli ibn Hüseynin canı onun əlindədir. Atam Hüseyn ibn Əlidən eşitmişəm. O da atası Əmir el-Mömininden bu sözü nəql edir ki, hər kəs Şaban ayında Peyğəmbərin məhəbbəti və Allaha yaxınlaşmaq üçün oruç tutsa, Allah da onu sevər və qiyamət günündə kəramətinə yaxın eləyər və cənnəti ona vacib edər. Cənnət ona vacib olar. Bacardığınız qədər, nə qədər gücünüz çatır, bu ay hələ qabağdadır. Bacardığınız qədər bu ayda oruç tutun. Nə qədər gücünüz çatır? Bir gün, iki gün, üç gün, ondan daha çox, nə qədər bacarırsınız? Bəzi adamlar da bir ay tutur. Gücü o qədərdir. Bu ayda oruç tutmaq çox önəmlidir. Bu ayı necə keçirmək çox önəmlidir. Mübarək Ramazan ayındakı vəziyyətimiz bu ayı necə keçirməyimizdən asılıdır. Çox təsiri var Ramazan ayına. Çox təsiri var. Amma özünüzü çox yükləməyin. Sevgi ilə əməl eləyin. Özünüzlə mübarizə aparın. Amma tutumunuz qədər. Hala havaya düşüb tez özünüzü yükləməyin. İbadət gərək tutumu qədər olsun insanın. Vacib ibadətdən əlavə ibadətlər. Tutumu müəyyən elə, deyin, İlahi, gücüm buna çatdı. Mən də bunu elədim. Çox şey verərlər buna. Bugün hər gün istiğfar eləmək bəyənilir. Hər gün imkanınız olsa 70 dəfə bu zikri deyə bilərsiniz. Estağfirullah və əsəluhu təvbə. Çox asan zikirdir. Estağfirullah və əsəluhu təvbə. Yəni istiğfar edirəm, bağışlanmaq istəyirəm və sənin də mənə tərəf dönməyi istəyirəm. İlahi, mən sənə tərəf gəldim, sən də mənə tərəf gəl. Sən bunu deyirsən, Allah deyir, elə mən gətirdim səni, özüm gətirdim, özüm deyir, sən mənə tərəf dönməmiş, mən döndüm ki, sən gələ bildin. Amma sən belə deyirsən, estağfirullah və əsəluhu tövbe, istiğfar halında ol. İstiğfar halı gözəl haldır. Yaxşı ki, birinci xutbə mənim köməyimə çatır bunlar isə, ona görə şərh eləmirəm. İstiğfar halı bəndəliyin halıdır, təvazökar hal. İnsan Allah karşısında biraz baş aşağı olanda Allah onun başını ucaya kaldırır. Bəndəli halı istiğfar halıdır. İnsan bəndədirsə Allah da Allah onun huzurunda təvazökar gəzir. Ne kadar mehriban danışır günahkarlarla. Baxın Quran-ı Kerimə. Ya ibadiyəlləzina əsrəfu alə ənfusihim. Adama ləzzət eləyir, müraciəti ləzzət eləyir. Ey özünə zülm edən bəndələrim, bəndələrim sözünə baxın, ey bəndələrim. Yəni, ey övladım, oğlum, ya ibadiyəlləzinə əsrəfu alə ənfusihim. Yəni, siz bəndəlikdən qaçdınız, mən sizi bəndəlikdən çıxartmadım. Siz mənimsiz, mənim bəndələrimsiz. La təqnətum min rəhmətillah. Allahın rəhmətindən ümitsiz olmayın. اِنَّ اللّٰهَ يَغْفِرُ الزُّنُوبَ جَمِيعًا Allah bütün günahları bağışlayır. Bundan artık ne desin bize? Hansı dinle bizi çağırsın?
Allah günahkarlarla bir alimden eşitmişim bu sözü. Çok mənə təsir edib. Bir dəfə də Qədir cəzəsində demişəm. İndi də qismət olsa deyərəm yenə. Nə olar ki, təkrar orada da deyərəm. İndi də deyirəm. Deyir, o qədər mehriban danışır günahkarlarla. O qədər vəədlər verir günahkarlara. Ki, böyük insanlar görür, tamaha gəlir. Hamısı özünü aparır, salır günahkarların cərgəsinə. Görür ki, günahkarlarla çox xoş danışır axı. Odur ki, gedirlər başqa şeylərə yox. Deyirlər, biz də salaq özümüzü bu cərgəyə, bunlara çox şey verirlər. Fikir verirsiniz. Ona görə övliyalar ən günahkarların dili ilə danışırlar Allahla. Çünki görür ki, bunlara nəsə xas xüsusi mərhəməti var. Peyğəmbər də deyir, gedin mən də onların cərgəsində özümü salım. Ər əleyhissalam da elə deyir, İmam Səccad da elə deyir. Bütün övliyalar. Günahkarlara o qədər nəvaziş edir ki, böyüklər heç biri demir, mən böyüyəm. Deyir, mən günahkaram, ən günahkarı mənəm. Görür axı günahkarlara mehriban. Ona görə hamı günahkar olmaq üstündə dava edir bir-birindən belə deyə. Günahkar olmağını qabardır. Bu dəstəyə daxil edir özünü. Bu ayda sədəqə vermək çox gözəldir. İmkanınız olan qədər çalışın başqalarına faydalı olasınız. Xahiş edirəm sizdən, qısa ömürdür, pulu pul üstə yığmayaq. Xərcləməklə azalmır, valla azalmır. Heç kəs pulu düz xərcləməklə kasıb olmayıb. Kim ki qorxur, verərəm azallar, valla inanmayıb. Bunun xəzinənin sahibi odursa, deyirsə buna ver, biz ola bilər ki azalsın. Yenə deyirəm, azalacaqsa başqa səbəbdən azalacaq. Ola bilər azalsın, amma xərcləmək səbəbindən olmayacaq. Mütləq başqa səbəbdən olacaq. Xərcliyin gücünüz çatan qədər az olsun, imkanınız nisbətində xərcliyin. Hətta deyir xurmanın yarısı ilə belə, yəni o varlılar o saat deməsin, elə xurma bəsdir. Varlının, amma kimin imkanı yoxdursa bir xurma ilə də, biz xurma hissəsini eşidir yaxı o saat. O saat hamı gedir xurma alır, kərdiyanır məscidin qapısında, deyir. Bu qədər söz danışırsan, infaqdan, sədəqədən eşitmə. Xurmanı tez eşidir, gəlir onu verir ki, hədisdə xurmanı deyib, o adam üçün ki, başqa heç nəyə imkanı yoxdur. Nə qədər xurma yedizdirəcəksən cəmaata. Ona görə də sədəqə bu ayda çox fəzilətlidir, çox üstündür. Əlindən gələn qədər başqalarına sədəqə verəsən. Hətta bunu da deyiblər ki, var dövlətiniz yoxdursa gülüşlə, təbəssümlə. İnsanları şad eləyin. O da olmayanlara aid var dövlət. Bu da belə. Və hədisdə var ki, Allah cəhənnəm odunu haram edib bu ayda sədəqə verənlərə. Cəhənnəm odunu haram edib. Deməli, üç dənə ən çox bəyənilən əməl. Oruc, istiğfar və sədəqə. Gündəlik zikirlərdən biri də salavatdır. Bu ayda çox salavat deyin, çünki Peyğəmbərin ayıdır. Salavat zikirini tez-tez deyin gün ərzində. Salavatın çox savabı var. Hədisdə var ki, bir bəndənin əməl tərəzisi yüngül gələr. Günaha savabından çox olar. Narahat olanda deyərlər, gətirin salavatlarını. Nə qədər maşallah salavat demişik indiyə qədər. Gətirərlər salavatları, qoyan kimi tərəzini ağırlaşdırar. Onun da öz səbəbi var. Niyə də deyənmək istəmirəm? Niyə salavat bu qədər tərəzini ağırlaşdırır? Fikir verirsinizsə, Şəban ayının dualarına baxın, salavatla başlayır. Məfatihdə baxsız görərsiniz. Şəbaniyə münacatı var. Onu hərdən bir oxuyun. Amma tərcüməsi ilə oxuyun hökmən. Siz Allah bu dediklərimi yük hesab eləməyin. Şəbaniyə münacatı da gözəldir. Oxuyun, görün Allahla necə danışarlar. Ləzzət alın. Oxuyun, ləzzət alın. O saat demin ki, hə, boynuma yük qoyuldu. Ay Allah, gedim indi bu, yox, belə yox. Duanı başlamamışdan münacatı aç, tərcüməsinə bax, keyf elə, ləzzət eləsin sənə ki, gör adam Allah ilə necə danışır, necə münacat eləyir. Şəbaniyə münacatını da ay ərzində nə qədər istəsəz oxuyun. Və bu ayda bu bayramlar ayıdır. Üçündə İmam Hüseyin ağanın mövlududur, Həzrət Əbəlfəz ağanın, İmam Səccad ə.səlamın, 15-i Şəban İmam Zaman ə.səlamın mövlududur. Ondan əlavə həm İmam Zamanın mövludu olmağına görə, həm də ümumiyyətlə Şəban ayının 15-ci gecəsi bütün məzhəblərdə fəzilətli gecədir. Qədir gecəsindən sonra ən üstün gecə Şəban ayının 15-ci gecəsidir ki, o da bu aydadır. Yəni, çox gözəl bir aydır, mübarək bir aydır, bayram aydır, gözəl əhval ruhiyyədə olaq, qəlbimiz şad olsun, sevinc içində olsun, başqalarının qəmlərini dağıtmaqla sevinək.
yarandığımıza göre, var olduğumuza göre sevinək. Mübarək Ramazan ayına, ilahi ziyafet ayına hazırlaşaq, özümüzü hazırlayaq. Çünkü çok güzel fırsatlardır il ərzində bize verilir ve Allah'tan istəyirəm ki bu ayın feyzindən bizi bir nəsib eləməsin və bu fürsəti dəyərləndirməyi bizə qismət eləsin. Bir daha bu ayın gəlişi ilə sizi təbrik edirəm. Qarşıdan gələn mövludlar münasibəti ilə, o əzəmətli şəxsiyyətlərin mövludları münasibəti ilə sizi təbrik edirəm. Allah bizi İmam Hüseyn əleyhissalamdan, İmam Səccad əleyhissalamdan, Həzrət Əbülfəz ağadan, İmam Zaman əleyhissalamdan ayrı salmasın inşallah. Allahumma inna nes'aluke ve ned'uk bismikal azimil azam, el azzil ecellil ekrem ve bil Hüseyin ya Allah, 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 ya Allah. İlahi, əllərimizi naümid qaytarma. Amin. Amin deyən dilləri lal öldürmə. Amin. Bağışlamamış bizi qəbir evinə aparma. Amin. Xəstələrimizə şifa mərhəmət elə. Amin. Ölənlərimizi qəriqi rəhmət elə. Amin. Qalanlarımızı haqqa hidayət elə. Amin. İlahi, bu Şaban ayını bizə mübarək elə. Amin. İlahi, bu ayın hər gününün, hər saatinin feyzindən bizi məhrum eləmə. Amin. Bu ayda bizi oruç tutan, ibadət eləyən, istiğfar edən bəndələrindən qərar ver. Amin.